Paytaxta elektroskuter sürənlərin sayı artıb. Skuterlər şəhəri cənginə alıb desək, yanılmarıq. Sürətlə parkda yollarda hərəkət edən bu nəqliyyat vasitəsinin sürücüləri təhlükə yaradır. Bu problemlə necə mübarizə aparıla bilər? Son vaxtlar Bakı küçələrində skuterlərə tez-tez rast gəlirik. Şəhərin tıxaclarından qurtulmaq üçün onlardan daha yaxşı vasitə ola bilməz. Karantin müddətində ictimai nəqliyyatın hərəkətinə qoyulan məhdudiyyət də moped, motosiklet və skuterlərə olan tələbatı artırdı. Ancaq onlar bəzən ciddi təhlükə mənbəyinə çevrilir. Yol qaydalarına düzgün riayət eləmirlər. Ona görə də narahatçılıq olur, cəmaat şikayət eləyir. Amma düzgün əgər qayda ilə sürə bilsələr, çox gözəl bir nəqliyyat növüdür. Sürənlər əsas cavanlardır, yəni yetkinlik yaşına çatmayan uşaqlardır. O yol hərəkət qaydalarını tamlığı ilə bilmirlər onlar. Bunun bir normativ bazasını yaratmalıdırlar ki, bunu harada sürmək olar, harada sürmək olmaz. Onun özünün yolu olmalıdır. Dünya praktikasıdır bu. Mütəxəssislər deyir ki, bu növ nəqliyyat vasitələri səssiz olduğuna görə qəza təhlükəsi qaçılmaz olur. Səssiz olduğu üçün də digər piyadalar üçün də təhlükəli bir şərait yaradır. Çünki bunun yaxınlaşan zaman onun istifadə olunması bilinmir və toqquşma anında ciddi xəsarət almalara gətirib çıxara bilir. Qanunda bu cür vasitələr qeyri-mexaniki nəqliyyat vasitəsi sayılır. Bunun üçün sürücülük hüququ tələb olunmur. Onlar dövlət qeydiyyatına da alınmır. Bu isə bəzi fürsətçilərin işinə yarayır. Qayda pozurlar, bəzən qəzalara səbəb olurlar. İçkili vəziyyətdə belə skuter idarə edənlər var. Bu növ nəqliyyat vasitələri ilə qayda pozan, yol hərəkəti haqqında qanunvericinin tələblərinə əməl etməyən, təhlükəsizlik qaydalarını heçə sayan şəxslərlə bağlı İnzibati Xətalar Məcəlləsinin 338-ci maddəsində 20 manatla 100 manat arasında adekvat hallara uyğun olaraq cərimələrin tətbiqi nəzərdə tutulur. Mütəxəssislər deyir ki, problemi aradan qaldırmağın ən yaxşı yollarından biri parklarda və küçələrdə skuterlər üçün xüsusi hərəkət zolağının ayrılmasıdır. Turanə Tağızadə, Əli Ələkbərov, Ağcəl Əsgərli, Şəhriyar Əhmədli, ATV Xəbər.